Salam uşaqlar, xoş gördük. Növbəti dərsimizə başlayırıq. Biz sizinlə uzun müddətdir ki, bir ümumi mövzu ətrafında söhbət edirdik. Yəni orada canlılara aid olan xarakterik xüsusiyyətlər, onların fizioloji prosesləri necə gedirdi, maddələr mübadiləsi necə gedirdi. Bu prosesləri biz aydınlaşdırmışıq. Artıq bugünkü dərsimizdən etibarən biz tamamilə fərqli bir mövzularla tanış olacağıq. Yəni artıq canlılar ətraf aləmdə yaşayır, həmin canlılara ətraf aləmdə müəyyən amillər təsir göstərir. Ona görə də bizim mövzumuz bugün elə bilavasitə ona həsr olunub. Mövzumuzun adına baxsaq, canlılarda baş verən mövsüm dəyişkənlikləri fotoperiodizm. Yəni mövsüm burada sözü varsa, artıq siz bilirsiniz ki, burada fəsillərə uyğun olaraq bizdə canlılarda mövsüm dəyişkənlikləri müşahidə olunur. Elə baxmayaraq ki, biz hərəmiz bir bölgədə yaşayırıq, hərəmiz bir müəyyən təbiət amili digərindən fərqlənən bir yerdə yaşayırıq. Amma biz mövsüm hadisələrini hər bir yerdə müşahidə eləyə bilirik. Yəni, burada bizim üçün şəkillərə nəzər salanda nə görürük? Əgər mən sizlə otursaydım sinifdə, siz mənə deyəcəkdiniz ki, müəllimə, təbii ki, mən bura baxanda burada mövsüm hadisələrini görürəm. Və mən sizə sual versəydim ki, uşaqlar, mövsüm hadisələri necə, misal üçün, bir-birindən fərqlənir? Siz bu şəkilə baxıb mənə deyərdiniz ki, müəllimə, mən burada görürəm ki, bitkilərdə təzə yaşıllaşma gedib. Amma mən burada görürəm ki, artıq bitkilər çiçək açıb. İndi burada baxıram ki, artıq yaşıllıq yoxdur. Artıq canlılarda olan o yaşıllıq, yəni bitkilərdə olan o yaşıllıq başqa rənglərlə əvəz olunub. Bura nəzər salanda isə artıq bu tamamilə qarla, buzla örtülü bir zonadır və canlılar da təbii ki, burada yaşayır. Artıq siz bilirsiniz ki, bizim 4 fəslimiz var. Bu 4 fəsilə nəzər salanda hər birinin özünün xarakterik xüsusiyyəti burada əks olunur. Bax, hal-hazırda biz payız fəslindəyik. Payız fəslində görürük ki, canlılarda xüsusən də bitkilərdə hansı dəyişikliklər müşahidə olunur. Onda gəlin belə deyək. Bütün canlılar eyni cürmü təsirə malik qalır, yəni iqlim amilinin təsirinə və eyni cürmü cavab verir? Yoxsa onlarda fərqli xüsusiyyətlər var? Təbii ki, siz mənə deyərsiniz ki, müəllimə, yox, əgər mən bitki ilə heyvanı müqayisə eləsəm, baxaram ki, burada fərqlər təbii ki, müxtəlifdir. Və yaxud da heyvanları cəm yadıma salıb, sizin o keçdiyiniz heyvanları yadınıza salsanız, siz elə mənə cavab verərsiniz ki, yox, müəllimə, hətta heyvanlar belə fərqli xüsusiyyətlərə malik olur fəsillər üzrə. Onda gəlin, görək, bitkilərdə fəsil dəyişkənliyi necə baş verir? Onlar, misal üçün, hansı dəyişikliklərə malik olurlar? Soyuqqanlı heyvanlarda fəsil dəyişkənlikləri necə olur? Və istiqanlı heyvanlarda fəsil dəyişkənliyi necə olur? Yəni, burada sadəcə bitkiləri mən gördüm ki, burada necə dəyişiblər. Amma ümumiyyətlə, təkcə canlı bitki deyil ki, başqa canlıların da xüsusiyyətlərinə nəzər salaq. Və bura baxanda, bizim artıq bu cədvəlimizdə uşaqlar, biz görürük ki, burada fəsillərimiz var. Bir sual da versəm ki sizə, uşaqlar, bu yer kürəsində fəsillər niyə dəyişir? Mən elə gəlir ki, tez sizin hələ aşağı siniflərdən öyrəndiyiniz və yaxud da coğrafiya fənnindən öyrəndiyiniz yerin hərəkəti, yəni yer bilirsiniz ki, öz oxu ətrafında hərəkət eləyir və bu bir ilə tamamlanır. Və həmin oxun ətrafında hərəkəti deməli fəsillərin yaranmasına səbəb olur. Və burada yazda, yayda, payızda və qışda nə baş verir? Bütün canlılarda olan dəyişkənlikləri təqribən biz bu cədvəldə görürük. Yəni, bura baxanda bitkilərdən təkcə yox, qeyd elədim ki, bütün canlılardan söhbət gedəcək
Bitkilər yarpaq və çiçək açır, bitkilərdə şirə hərəkəti başlayır. Hətta müxtəlif bitkilərdə şirə hərəkətinin eyni vaxtda başlanmadığını da siz bilirsiniz. Bəzi bitkilər, nəzər salsaq bura, görünən fındıq, qızılağac, söyüd, əsasən bunlar meşə bitkiləridir. Bunlar erkən yazda çiçək açırlar uşaqlar. Desək, səbəbini soruşsalar bizdən, niyə erkən, hələ yarpaq açmamış onlar çiçəkləyirlər? Əgər bunlar meşədə yaşayırlarsa və ağaçlar yarpaq açarlarsa, bunlar küləklə tozlanan olduqlarına görə onların tozlanması çətin baş verər. Buna görə də bu onların xüsusiyyətidir ki, hələ yarpaq açmamış onlar çiçək açsınlar ki, küləklə tozlanmaları baş tutsun. Və yaxud da köçəri quşlar gəlir, bilirsiniz ki, siz artıq köçəri quşların çox uzaq məsafələrə uçub getdiyini, amma yazda onların gəldiyini müşahidə edirik və bizim respublikamızda elə bir yerdədir ki, elə bir iqlim qurşağındadır ki, onları biz çox gözəl müşahidə eləyə bilirik. Və yaxud da həşəratlar görünür, qış gəlir, heç bir həşərat yoxdur, amma yaz gələn kimi bizim dostlarımız adlandırdığımız dırnaq arası ağcaqanadları da görürük, milçəkləri də görürük və əhəmiyyətli olan digər cücülər, yəni hamısı əhəmiyyətsiz deyil təbii ki, ancaq əhəmiyyətli olan cücülər də müşahidə olunur. Balarlarını biz görürük, kəpənəkləri görürük və s. Qarışqalar çıxır. Buradan quşlar yuva qurmağa başlayır. Köçəri quşlar gəldi və həmin quşlar artıq yuva qururlar ki, çoxalsınlar. Bu yazın əlamətləridir. Yaya nəzər salanda, artıq yayda baxmayaraq ki, bitki üçün lazım olan temperatur da var, işıq da var, su da var, qidalanır. Amma uşaqlar, artıq o vegetasiya devri ən sürətli gedir yazda. Burada fikir verirsinizsə, böyümə prosesləri nisbətən zəifləyir. Quşlarda bala vermə dayanır. Artıq deməli, yazda çoxalırlar, yayda bu bala vermə dayanır. Yayın ikinci yarısından başlayaraq, meyvələrdə, toxumlarda, qida maddələri toplanmağa başlayır. Bilirsiniz ki, fotosintez nəticəsində üzü maddələr hazırlanır və müxtəlif canlılarda deyəndə, yəni bitkidən söhbət gedir, onların müxtəlif orqanlarında həmin qida maddələri toplanmağa başlayır. Deməli, bu yayda baş verir. Gəlirik payıza, artıq bu dəqiqə uşaqlar, biz payız devrindəyik. Bax, indiki mövsümümüz payızdır. Artıq meyvələrin yetişdiyini bilirsiniz. Ağaçların yarpaqları saralıb, yəni xəzan başlayıb. Amma biz ağaçlara baxanda təhcə sarı rəngi yox, eyni zamanda qırmızı rəngi, narıncı rəngi orada müşahidə eləmək olur. Deyirlər, əsasən saralır, qızarır. Bəzən baxırsan ki, sarı ilə o qırmızının qarışığı bir narıncı rəng verir. Onu biz görürük. Hətta bəzi bitkilərdə yarpaqlar qaralır və tökülür. Bu baş verir payızda. Cücülər indi azalıblar. Yəni, onlar artıq soyuqlar düşdüyünə görə onların miqdarı azalıb. Və artıq bitkilərin üzərində qış tumurcuqları yaranır. Yəni, tumurcuqlar bilirsiniz ki, yazda başlayır. Artıq inkişaf eləməyə, yeni zoğ əmələ gətirməyə, çiçəyi yaratmağa, ancaq qış tumurcuqları qışlayacaqlar ki, gələn il yazda onların inkişafı baş verəcək. Ki, bunlar bizim yatmış tumurcuqlarımızdır ki, onlar qışı keçirdəcəklər. Və burada meyvə və toxumlar yetişəcək, təbii ki, görürsünüz artıq müasir, bax bu dəqiqə bizim yaşadığımız bir fəsildə, artıq bunlar müşahidə olunur ki, əksər meyvələrimiz, hətta gec yetişən meyvələrimiz belə yetişib və köçəri quşlar uçub gedir. Bir qismi artıq gedib, demək olar ki, əksəriyyəti gedib, qalan da varsa gedəcəklər. Elə ki, gəldi bizim dördüncü fəslimiz. Ən sakit bizim fəslimiz qış fəslidir. Canlılar sanki bir növ istirahətdədirlər. Əksər canlılarda maddələr mübadiləsi zəifləyib və qış sükunat halı başlayıb, fiziyoloji sakitlik yaranıb. Yəni, artıq burada, qeyd elədiyim kimi, canlılarda deyə bilmərik ki, fiziyoloji proseslər tam dayanıb, sadəcə olaraq zəifləyib. İndi, misal üçün, burada fəsil üzrə
ümumi şəkildə biz qeyd elədik ki, gördüyümüz nədir? İndi gəlin görək, bitkilərdə qışa hazırlıq, soyuqqanlı heyvanlarda qışa hazırlıq, istiqanlı heyvanlarda qışa hazırlıq necə olur? Artıq izah eləmişik. Qeyd elədik orada, qış tumurcuqları əmələ gəlir. Uşaqlar, o qış tumurcuqlarında suyun miqdarı az olur. Əgər suyun miqdarı az olmasaydı, onlar donardılar. Bax, onların əsas deməli o tumurcuqda, inkişaf eləməkdə olan tumurcuqdan fərqi odur ki, onlarda su azaldı. Və yaxud da bitkilərin qışa hazırlığında onlarda meyvə və toxumlarda, bu bir illiklərdə, ikillik bitkilərdə, deyək ki, meyvə köklərdə, kök yumrularında, çox illik ot bitkilərində, kökümsov, soğanaq, gövdə yumrusunda elə maddələr toplanır ki, xüsusən də karbohidratlar və yağlar. Düzdür, yağlar ən çox toxumlarda olur. Bunlarda əsasən o saydığımız orqanlarda karbohidratlardır. Və siz bilirsiniz ki, bunların artıq tez donması mümkün deyil. Misal üçün, göyciyər bitkisi var, onda nişasta toplanır. Sonra o soyuq vuran kimi glukozaya çevrilir və burada onun donmasının qarşısı alınır. Və digər bitkilər də onun kimi. Artıq onlar gələn il hazırdılar ki, dincəlsinlər və inkişafa başlasınlar. Soyuqqanlı heyvanlarda qışa hazırlıq. Soyuqqanlı heyvanlarda qışa hazırlıq, siz bilirsiniz ki, bizim cücülər soyuqqanlılardır. Bu cücülərin inkişafında 4 mərhələ görünür. Yumurta, sülfə, pup, yetkin, fərd. Elə cücülər var ki, onlar yumurta mərhələsində, elə cücülər var ki, onlar sülfə mərhələsində, elə cücülər var pup mərhələsində, elə cücülər var yetkin, fərd mərhələsində qışlayırlar. Ona görə də sizə təsadüfən belə bir sual rast gəlsə ki, cücülər neçə mərhələdə qışlayır? Onların inkişafında maksimum 4 mərhələ var, onun 4-ündə də qışlaya bilərlər. Misal üçün, burada bizə kəpənək verilib. Bu kəpənəyin quruluşunu artıq bilirsiniz, inkişafını bilirsiniz və bu tam çevrilmə ilə gedən inkişafa malikdir. Misal üçün, kəpənəklərə nəzər salanda kəpənəyin hansı mərhələsində qışlamasını bizə sual versələr, onlar, misal üçün, pup mərhələsində qışlayırlar. Qışı pup mərhələsində keçirdirlər. Gələn il yazda onlardan kəpənəklər çıxır. Amma bunu bizə may böcəyi üçün desələr, may böcəyi öz inkişafını sürfə mərhələsində, yəni qışlayır, tamamlayır, amma onun inkişafı çox uzun bir müddət, yəni sürfə mərhələsində bir il yox, o bir neçə il qışlaya bilir və ondan sonra inkişafına başlayır. Deməli, bu cücülərdədir. Amma soyuqqanlı heyvan kimi biz götürəndə təkcə cücüləri götürmürük ki, siz bilirsiniz ki, balıqlar da soyuqqanlıdır, suda burada yaşayanlar da soyuqqanlıdır, sürünənlər də soyuqqanlıdır. Bəs bunlar necə qışlayırlar? Artıq balıqlarda deyək ki, onlar suyun dərin qatlarına gedirlər. Yəni, harada onlar üçün əlverişli mühit varsa, miqrasiyalar eləyirlər, yer dəyişirlər. Misal üçün, suda qurda yaşayanları götürəndə onların, deyək ki, qurbağa bunun nümayəndəsidir, onlar suyun dibinə suda yaşayan qurbağalar gedir və yalnız dəri tənəffüsü ilə maddələr mübadiləsi zəifləyir və qışı keçirdir. Quru qurbağaları isə müxtəlif yerlərdə sığınacaqlarda gizlənirlər. Yenə də onlar qışı keçirdirlər. Bu vəziyyətə biz qış yuxusu demirik. Bunlarda anabiozluq adlanır bu. Yəni, maddələr mübadiləsi zəiflədiyinə görə onlar keçirdəcəklər, artıq bədənlərində olan ehtiyat qida maddələri hesabına qışlayacaqlar, eyni zamanda bu sürünənlərdə də var və gələn il qışda yenidən inkişaflarını davam etdirəcəklər. Və onda bizim istiqanlı heyvanlarda necə baş verir deyəndə, artıq istiqanlı heyvanlar nələrdir? Siz bunları bilirsiniz uşaqlar. Qışlardır, bir də məməlilərdir. Və quşların qışı keçirməsi, əksər quşların, bilirsiniz ki, kökəlməsi, piylənməsi baş verir. Onlar yaxşı qidalanırlar və özlərində o piy qatını qalınlaşdırırlar. Bir qisim quşlar isə miqrasiya eləyirlər.
Yəni uçub gedən quşlar, köçəri quşlar, siz bunları bilirsiniz ki, öyrənmisiniz. Və onlar elə yerə gedirlər ki, artıq orada onlar qışlaya bilsinlər. Onlar üçün orada əlverişli şərait var. Bir də ki, quşlar lələklərini qalınlaşdırırlar. Yəni buna biz lələk dəyişmə deyirik. Onlar qışa, payızda daha doğrusu lələkləri qalınlaşdırırlar ki, qışda onlar bədənlərindən istiliyini xaricə çox verməsinlər. Elə ki, yaz gələndə isə lələkləri seyrəkləşdirirlər ki, o istiliyin verilməsinə çox mani olmasın. Və bizim istiqanlı heyvanlarımız məməlilərdir. Məməlilərin qışa hazırlığı belə olur. Onların da xaricdə bədən örtüyü bilirsiniz ki, əksəriyyətində tükdür. Tük örtükləri qalınlaşır payızda, artıq qışa hazırlaşıblar. Onların da dəri altı piy qatıb qalınlaşır, yəni ehtiyat qida maddəsi kimi orada toplanır, həm soyuqdan qoruyur, həm də ehtiyat qida maddəsi olur. Və bir qisim məməlilər isə qış yuxusuna gedirlər. Məsələn, deyək ki, ayılar, porsuqlar, kirpilər və s. bunlar qış yuxusuna gedirlər. Və o qış yuxusunda bunlar bədənlərində olan həmin o piyin hesabına düzdür. Maddələr mübadiləsi zəifləyir. Amma onlar yuxudadırlar, qidalanmırlar, su içmirlər. Və burada onların həm qida ehtiyacını, həm də su ehtiyacını o pi qatı ödəyir. Buna biz metabolik su deyirik. Hətta 1 qram piyin parçalanması nəticəsində 1.1 qram suyun əmələ gəldiyi bizə məlumdur. Onda bizə sual olunur. Bax, biz danışdıq ki, bizim canlılarda bu gün fəsillərdən asılı olaraq dəyişikliklər baş verir. Görəsən, bu fəsil hadisələrinin baş verməsində əsas təbiət amili nədir? Bəlkə də sizin əksəriyyətiniz mənə cavab verə bilər ki, temperatur. Amma uşaqlar, bilin ki, bu hadisələrin baş verməsində düzdür. Temperatur çox böyük rol oynayır. Amma əsas amil işıqdır. Biz bax bu cür dövrüyə deyirik fotoperiodizm. Fotoperiodizmi də yazdan başlayaraq bilirsiniz ki, artıq gün uzanmağa başlayır və gəlir yayda ən uzun günümüz olur, sonra isə qısalmağa doğru gedir və qışda ən qısa günümüz olur. Ona görə də hətta canlılar uzun günlü, misal üçün bitkiləri götürəndə uzun günlü bitkilər, qısa günlü bitkilər, bu o deməkdir ki, yazda və yayda çiçək açıb artıq toxum və meyvələrini əmələ gətirə bilənlər, bunlar uzun günlüdür, yəni əsasən çiçək açanlar, amma payızda çiçək açanlar isə qısa günlü bitkilərdir. Hətta sizin kitabınızda belə bir sizin cədvəliniz var, hansılar uzun günlü bitkilərdir, hansılar qısa günlü bitkilərdir. Yəni, bura nəzər salanda, siz indi bilirsiniz də, bax, bu dəqiqə bizim gül maqazinlərində böyük, belə topa şəkilli olan çiçəkləri görürük. Onlar payız gülləridir. O payız gülləri qısa günlü bitkidir. Və yaxud da Respublikamızın məşhur bir bitkisi zəfəran, o sentyabr-oktyabr aylarında çiçək açır, deməli, bu qısa günlü bitkidir. Amma erkən adını çəkdik ki, erkən yazda çiçəkləyən bitkilər, yarpaq açmamışdan, bax görürsünüz, onların adı burada, fındığı mən görürəm, söyüdü görürəm. Deməli, erkən yazda çiçək açanlar isə onlar uzun günlü bitkilərdir. Başlaqlar, bugünkü dərsimizdə bizim öyrənəcəyimiz buydu. Sağ olun, növbəti dərsimizə gedər. Salam əziz uşaqlar, bugün biz sizinlə alkanların təbiətdə tapılması və alınması mövzusunu ilə tanış olacaq. Alkanların digər adları uşaqlar, naftinlər, doymuş karbidrogenlər və yaxud da parafinlərdir. Parafinim sözünün mənası az aktiv deməkdir. Bu maddələr az aktiv olduğuna görə təbiətdə onlara sərbəst şəkildə daha geniş rast gəlinir. Onlar neftin, qazın, daş kömür şaxtalarında karbidrogenləri tapmaq olar. Əsasən, təbii qazın tərkib hissəsinin 90% metan qazı, az miqdarda isə etan
butan və propan qazlarından ibarətdir. Neftin tərkibində isə maye və bərk və qaz halında həll olmuş qazlar şəklində karbidrogenlərə rast gəlmək olar. Naftinlər adı da onlar neftin tərkibində olduqlarına görə bu ad onlara verilmişdir. Bundan əlavə, doymuş karbidrogenlərə, yəni alkanlara neftlə birlikdə çıxan qazların tərkibində də rast gəlmək olar. İlk nümayəndələri metan, etan, propan və butan qazları neftlə birlikdə çıxan qazların tərkibinə daxildir. Karbidrogenlərin ən sadə nümayəndəsi olan metan qazı digərlərinə nisbətən təbiətdə daha geniş şəkildə yayılmışdır. Metan qazının digər adı isə bataqlıq qazıdır. Uşaqlar, metan qazına ona görə bataqlıq qazı deyilir ki, o, bataqlıqda çıxan qazların əsas tərkib hissəsini təşkil edir. Bataqlığa düşmüş bitki və heyvan qalıqlarının oksigensiz şəraitdə parçalanması nəticəsində metan qazı əmələ gəlir. Bu vaxt metan qazı ilə yanaşı, həm də azot və karbon qazı da ayrılır. Metan qazı Antarktida buz təbəqələrinin altında böyük metan yataqlarında da rast gəlinir. Buzlaşma dövründə ehtimal olunur ki, həmin ərazilərdə sıx meşə örtükləri olmuşdur və həmin bitki qalıqları zaman-zaman metan qazına çevrilmişdir. Və metan qazının həqiqətən bataqlıq qazının tərkibinə daxil olmasını yoxlamaq üçün belə bir təcrübə aparaq. Biz su hövzələrindən gilli su götürərək, bataqlıq hövzələrindən su götürərək, onu qabda ağzına qıf keçirilmiş şəkildə 1-2 gün saxlayırıq. Sonra qıfın kranını açanda, yanmış çöpü ora yaxınlaşdırdıqda mavi rəngdə alovla yanmağa başlayacaq. Və buradan çıxan qazın mavi alovla yanmasının səbəbi metan qazı olmasıdır. Metan qazının iyi, rəngi yoxdur, amma metan qazı çox zəhərli qazdır. Məişətdə istifadə olunan təbii qaz mavi yanacağa müəyyən iyili maddələr qatılır ki, sızma əgər olarsa, biz onu hiss edək. Çünki metan qazı ilə tənəffüs çox zərərlidir, zəhərlənmə ilə nəticələnə bilər, həm də ki, böyük partlayışa səbəb ola bilər. İndi isə uşaqlar, biz alkanların sənayedə və laboratoriyada alınması reaksiyaları ilə tanış olaq. Alkanları sənayedə neftin fraksiyalı distilləsindən və təbii qazdan alırlar. Bundan başqa, alkanların sənayedə alınma reaksiyası daha geniş yayılmış və iqtisadi cəhətdən səmərəli olan sintez qazının katalitik işlənməsidir. Sintez qazının katalitik işlənməsi nəticəsində doymuş karbidrogenlərin bütün nümayəndələrini almaq olar. Sintez qazının tərkibi dəm qazı və hidrogen qazından ibarətdir. Bu üsulu 1926-cı ildə Fresh və Torpaş tərəfindən həyata keçirilmişdir və bu sintez qazı əsasən sənayedə təbii qazın su ilə və karbon qazı ilə konveksiyasından alınır. İndi isə uşaqlar, biz alkanların laboratoriyada alınma reaksiyaları ilə tanış olaq. Alkanların ən sadə nümayəndəsi olan metan qazını laboratoriyada alüminium karbidin su ilə hidrolizindən, kömürün katalitik hidrogenləşməsindən almaq olar. Alkanların digər nümayəndələrini, etanı, propanı, butanı, digərlərini almaq üçün isə karbon turşularının natrium duzlarına qələvi ilə təsir edərək, əridərək onları almaq mümkündür. Ümumiyyətlə, alkanların laboratoriyada alınma reaksiyaları çoxdur. Bunlardan biri isə doymamış karbohidrogenlərin katalitik hidrogenləşməsi nəticəsindədir. Asetilen sırası və DN karbohidrogenləri 2 mol hidrogen, eten sırası karbohidrogenləri isə 1 mol hidrogen birləşdirərək doymuş karbohidrogenə çevrilir. Gəlin misallar üzərində biz baxaq. Demək, asetilen 3 qat rabitəsi olan doymamış karbohidrogen özünə 2 mol hidrogen qazı birləşdirərək etan qazına çevrilir. Eten isə özünə, yəni eten sırası karbohidrogenləri isə özünə 1 mol hidrogen birləşdirərək doymuş karbohidrogenə çevrilir. Ümumi şəkildə isə reaksiya bax bu cür yazılır. Bundan əlavə uşaqlar, alkanları laboratoriyada
doymuş karbidrogenlərin kirekidindən və prolizindən də almaq olar. Bu vaxt iri molekullu karbidrogenlər parçalanaraq kiçik molekullu karbidrogenlərə çevrilirlər. Alkanların laboratoriyada alınma reaksiyalarından ən geniş yayılmışı Wurtz reaksiyasıdır. Wurtz reaksiyası 1855-ci ildə Wurtz tərəfindən həyata keçirilmişdir. Bu vaxtı o, alkanların halogenli törəmələrinə, yəni alkil halogenitlərə natrium metalı ilə təsir edərək doymuş karbidrogenləri almışdı. Uşaqlar, gəlin əvvəlcə görək, alkanların halogenli törəmələri, yəni alkil halogenitlər nədir? Uşaqlar, burada yəni hidrogen atomunun biri halogen atomu ilə əvəz olunur. Burada X bərabər ola bilər xlora, broma və yaxud da yoda. İndi görək, alkil halogenitlərdən Wurtz reaksiyası ilə necə doymuş karbidrogen almaq olar. Bunun üçün alkil halogenitlərə natrium metalı ilə təsir edirlər və bu vaxtı doymuş karbidrogen alınır. Əgər alkil halogenit, yəni halogenli törəmə bir dənə götürülübsə, yəni eyni radikal götürülübsə, bu vaxtı simmetrik alkan alınacaq. Və bu elə bir təsəvvür edin ki, hər iki mol alkandan, yəni alkil halogenitdən natrium halogenləri özünə birləşdirir, duz şəklində ayrılır və həmin bu radikallar, məsələn, izopropil yodid radikalı, yodlar çıxandan sonra həmin bu radikallar, izopropil radikalları birləşərək 2-3 dimetil butanı əmələ gətirir. Wurtz reaksiyasında əgər iki müxtəlif alkil halogenit götürülübsə, məsələn, metil bromid və yaxud da etil bromid, bu vaxtı reaksiya tamam başqa cür gedir və reaksiyanın çıxım məhsulları da müxtəlif olur. Əvvəlcə, eyni radikallar birləşirlər. Öz aralarında etan, məsələn, burada metil bromid birləşərək etan əmələ gətirir, etil bromid isə birləşərək butan əmələ gətirir. Sonra isə bir dənə metil bromid radikalı ilə bir dənə etil bromid radikalı birləşərək propan əmələ gətirir. Uşaqlar, yadınızda saxlayın ki, Wurtz reaksiyası ilə alkanlar alınan zaman reaksiyada əgər ikili radikal götürülərsə, iki radikal alkil halogenit götürülərsə, bu vaxtı həm simmetrik, həm qeyri-simmetrik karbidrogen almaq mümkündür. Yox, əgər bir alkil radikalı götürülərsə, bu zaman yalnız simmetrik alkil radikalı almaq olur. Bu reaksiyanı daha dəqiq başa düşmək üçün gəlin belə bir təcrübə keçirək. Elə bilin ki, torbanın içərisinə iki rəngdə qırmızı və göy rəngdə 4 şar daxil eləmişik və bu şarları torbanın içərisindən 2-2 çıxardırıq. Bu vaxtı bizim əlimizə gələn şarların biri qırmızı, biri göy rəngdə olma ehtimalı daha çoxdur. İkisi eyni rəngdə, yəni həm ikisi də qırmızı, ikisi də göy rəngdə alınmağı isə buna nisbətən çox az olacaq. Təbii ki, burada ən çox çıxan şarların biri qırmızı, biri göy rəngdə olacaq. Bax, bu o deməkdir ki, Wurtz reaksiyası ilə müxtəlif radikallar götürülərsə, məsələn, biz etil bromidi qırmızı, metil bromidi isə göy rənglə götürsək və onların birləşməsi 25% eyni radikallar, 50% ilə isə müxtəlif radikalların birləşmə məhsulu alınacaq. Və ümumi şəkildə biz reaksiya tənliyini belə göstərə bilərik. Demək, ikili radikallar birləşərək bir dəfə etil bromidin özləri birləşərək simmetrik butan əmələ gətirəcək, bir dəfə izopropil bromid birləşərək 2-3 dimetil butan əmələ gətirəcək, o da simmetrikdir. Bir dəfə isə müxtəlif radikallar birləşərək 2 metil butanı əmələ gətirəcək. Bu isə qeyri-simmetrikdir. Uşaqlar, bizim bugünkü dərsimiz bu qədər. İndi isə gəlin, biz öyrəndiklərimizi yoxlayaq. Demək, burada alkanın monohalogenli törəməsinin mol sayı 0,1, natrium ilə reaksiyasından alınan məhsulun alkanın kütləsi 2,9 və alkan molekulunda olan sigma rabitələrin ümumi sayını tapaq. Bunun üçün biz əvvəlcə 2 molda görək nə qədər alkan alınacaq. 0,1 molda əgər 2,9-dursa, X molda isə 58
qram olacaq. Və biz doymuş karbidrogenlərin nisbi molekul kütləsinin düsturuna bərabər edərək 14M plus 2 bərabərdir 58 və buradan N-i tapırıq ki, N-in sayı 4-ə bərabərdir. Demək, bizim tapdığımız alkan butan qazıdır. Və butanda ümumi sigma rabitələrinin sayını tapmaq üçün biz bilirik ki, doymuş karbidrogenlər də iki cür rabitə var. Bunların həm polyar kovalent rabitə, həm də qeyri-polyar kovalent rabitə var. Polyar kovalent rabitə ilə əmələ gəlmiş sigma rabitələr hidrogenlərin sayına bərabərdir, 2M plus 2. Qeyri-polyar kovalent rabitə isə karbonla karbon arasında olan rabitənin hesabına yaranır. Bu isə N-1-ə bərabərdir. Və burada polyar rabitələrin, sigma rabitələrin sayı 10, qeyri-polyar sigma rabitələrin sayı isə karbonla karbon arasında isə 3-ə bərabərdir. Demək, N bərabərdir 13. Butan molekulunda 13 sigma rabitə var. İndi isə biz növbəti tapşırığın həllinə baxaq. Alkan virus reaksiyası ilə alkil halogenidin natriumla qarışıqlığı təsirindən alına bilər və alına bilməz. Bildiyimiz kimi uşaqlar, əgər bir alkil halogenid götürülübsə, burada simmetrik alkan, yox, ikisi götürülübsə, qeyri-simmetrik alkan alınmalıdır. Bizə verilən cavabların içərisində isə iki simmetrik alkan var. N butan və 2-3 dimetil butan. Demək, 2 ilə 3-ü alınaraq, 1, 4, 5-i isə alınmaza yazaq. Əziz uşaqlar, mən bilirəm ki, siz məktəbiniz və müəllimləriniz üçün çox darıxmısınız. Əgər əvvəlki kimi ənənəvi qayda ilə məktəbə getmək və sinif yoldaşlarınızla bir yerdə təhsil almaq istəyirsinizsə, 7 qızıl qaydaya əməl etməliyik. Özümüzü və ətrafımızdakıları virusdan qorumalıyıq. Sağ olun uşaqlar, gələn dərslərə qədər. Hello, dear 10th graders. Welcome to our lesson. In our previous lesson, we spoke about reading and watching, and we came to conclusion that both reading and watching are great because they teach us a lot. Today, we're starting Unit 3, Environmental Problems, Problems of Earth, and the topic of our today's lesson from Unit 3, Lesson 1, Natural Disasters. Let's get started. Natural disasters have begun to occur in some places with increasing frequency. There is a question, what are causes of natural disasters? Some people think that this is our fault because during the last 50 years, a great deal of forests were cut down in some places, and deforestation has led to changes in local climate. That's why we have had so much troubles with floods in some regions. Scientists remind us that the elements and the systems are interconnected in nature, and the irresponsible attitude to them may lead to serious results. What is natural disaster? Natural disaster is an effect of natural hazard that affects the environment. Natural hazard is a threat of naturally occurring event that will have negative impact on the environment and people, and that will lead to environmental, financial, or human losses. Natural disasters are interrelated in nature. For example, an earthquake can lead to drought or tsunami, and they will lead directly to famine. And the result of natural disasters are lives lost, homes destroyed, and economies disrupted. But there is a reason for hope. By knowing when and how natural disasters may occur, we'll be able to build and live safely on the Earth. And by providing real-time information about natural disasters such as earthquakes, floods, or famines, we'll be able to respond effectively when a natural hazard strikes. So we should build a stronger and safer community that are resistant to natural disasters. Dear students, you have an exercise number 1 in your student book. You need to read definitions and match them to the pictures.
Let's start with drought. And I would like to provide you with a short story, and I think that my story will help you to complete this task well. Okay, drought. Drought is little or no rain in some place for a long period of time. Typhoon, a strong, violent tropical storm with strong winds. Okay, volcano, an opening at the top of the mountain through which gases and lava are forced into the air. Flood, large amount of water that covers an area. Tsunami, an extremely large wave in the sea caused by an earthquake. Earthquakes. What is an earthquake? Earthquake, a sudden violent shaking of the Earth's surface. Seismology is the study of earthquakes, and scientists that observe earthquakes are seismologists. Seismologists provide us with valuable knowledge, valuable information about earthquakes, and their equipment measures small vibrations on the surface of the Earth. And they also give us information and try to control the world's energy. By providing us with valuable knowledge, seismologists help us to predict earthquakes and in this way save lives of millions of people. Earth in natural activity makes energy in the form of heat. And if seismologists are able to predict earthquakes, we'll be able to save lives about of 20,000 people. Tornado. Tornado is a violent storm that appears in the form of circle and it makes like funnel. Famine, a lack of food in some regions for a long time. And forest fire, flames, light and fire. Avalanche. Avalanche, a snowfall or a fall of snow, rock or ice that falls down the side of the mountain. Okay, dear children, now I would like to draw your attention to this slide and I would like you to remember these important words. If you have paid attention in my speech, I said, a natural disaster is an effect of a natural hazard that affects the environment. So let's see the difference between affect and effect. Affect is to influence. It's a verb. For example, pollution affects fish. Effect is the result. Effect is the change that something causes to something. For example, the pollution has a very harmful effect on our health, or the pollution had an effect on the fish. And what is reason? Reason is a fact which is put forward as an explanation or a motive to be used to justify some conclusion. For example, it was a great reason for being late. Cause is something that which produces effect and which makes something happen. It can be a cause for blindness. Result is the outcome of an action or a situation. For example, the flight was cancelled as a result of heavy snowfall. Okay, let's continue. Then refers to time. For example, we will go to class, then eat lunch. Or in the morning, I have my breakfast, then I do my homework. But then makes a comparison. Okay? I would rather eat than go to class. So than is used in comparative degrees. Okay, children, let's continue. We have exercise number 4. You have to complete the sentences with cause, reason, or effect, or effect. Let's see how well you understood this topic. Okay, the first one. Carelessness is often the, what shall we use? Cause, reason, effect, or effect. We can use here cause of fires. Then the second one, then of the accident is still not known. What is more appropriate variant? How do you think? We have cause
reason, effect or an effect. Of course, we can use here cause as well. The cause of the accident is still not known. Then the third one, what is the, again, effect, effect, cause, reason. What is the? We can use there result, cause, effect. All these words are appropriate in this sentence. We can say, what is the result of lightning? What is the cause of lightning? Or what is the effect of lightning? Okay, the fourth one. Your attitude will, again, on how successful you are. As you remember, here we have to use a verb, okay? Your attitude will affect on how successful you are. Then, the fifth one. The, again, of earthquakes is the heat inside the earth. How do you think? Which goes here? Of course, cause. The cause of the earthquakes is the heat inside the earth. Then the sixth one, deforestation contributes to the of both air and the water pollution. Deforestation contributes to the result of both air and water pollution. The seventh one, water was the for your refusal to go there. The seventh one, what was the reason, we can say, of course. And children, I would like to draw your attention to this fact that after reason, we use for, okay? Reason for something. Then, scientists attribute change in the weather to natural effect, we can say, or to natural results. There is no fear the whole, what can we say? Effect is wonderfully impressive. And the last one, how can it affect your student? Don't forget, affect is a verb, okay? Well done. Then, well, okay, dear students, let's continue. We have another exercise. Let's do exercise number 4 on page 105. We have to change the sentences into indirect speech and use suitable connectors. Be careful. Okay. The teacher asks, can cause earthquakes. Which connector is more suitable here? The teacher asks, what can cause earthquakes? Well, the student asks the teacher, how dangerous the waves could be. The next one, we ask the teacher, scientists had to use Richter scale. So, we ask the teacher why scientists use or had to use Richter scale. Then, Anar asks his partner, what can we use? How many people died in northern China during the earthquake? Anar asks his partner, how many people died in northern China during the earthquake? The next one. The student asks the geography teacher, huge sea waves are made. So which connector is more suitable here? How do you think? The student asks the geography teacher when we can use or how huge sea waves are made. The next one, let's continue. Our teacher says humans can control many things about nature, but they cannot control earthquakes. So, our teacher says that, okay, it's the statement. Humans can control many things about nature, but they cannot control earthquakes. Okay, then, they ask, scientists can predict earthquakes. Let's think carefully. We can use here, they ask, if, when you report someone's words, questions, they ask if scientists can predict earthquakes, or they ask how scientists can predict earthquakes. Then, we want to know earthquakes often occur. We can use, we want to know when earthquakes often occur, or we can say we want to know where earthquakes often occur. The scientist explained, we can say here, who and how can measure even the smallest vibrations on the surface of the earth.
Okay, my dear students, and this is your assignment. So, exercise number one, read the answers from 1 to 10 and match them with their questions from A to J. And exercise number four, page 106, match the natural hazards in the books with their descriptions. Dear students, at the end of our lesson, I would like to remind you about the COVID-19 pandemic. You know that we are doing our best to slow down its spread. If you don't want to be infected and if you don't want to be exposed to this dreadful disease, you have to follow a good hygiene rule. You have to keep a social distance, wash your hands frequently, eat healthy food, eat nutritious diet, wear masks, do exercises, and lead an active style. Okay, my dear children, I think that if you follow a good hygiene and if you follow all these mentioned rules, you will be able to be healthy. Thank you. Bye-bye. See you next time. Salam değerli onuncular, her birinizi hoş gördük. Bugünkü coğrafya dersimiz Azerbaycan'ın faydalı kazıntıları ve onların geoloji quruluşla əlaqəsiyle bağlıdır. Bu ders sayesinde sizin esas elde edeceğiniz bacarıqlar Azerbaycan ərazisində formalaşan faydalı kazıntı ehtiyatlarının yer qabının geoloji inkişafı ile əlaqəsini müəyyən etməyi bacaracaqsınız. Gəlin görək, bugünkü dərsimiz əsasən hansı suala cavab tapmaq üçün formalaşdırılmışdır. Bugünkü dərsimizin sualı Azərbaycanın faydalı qazıntılarının mənşəyinə və təsərrüfata istifadəsinə görə necə səciyyələndirmək olar? Bugünkü sual bizə bu dərsi daha dərindən təhlil etməyə imkan verəcək. Dərsimiz nisbətən praktik əhəmiyyət daşıyır və biz bu dərsdə müəyyən bacarıqları sizinlə birlikdə icra edəcəyik. Təbii ki, əsas bacarıqlar sizin öhdənizə buraxılacaq və siz verilmiş tapşırıqları daha dəqiq araşdırma nəticəsində evdə özünüz müəyyən edəcəksiniz. İlk öncə mən istərdim, biz Azərbaycanın faydalı qazıntılarının təsnifatını verək. Azərbaycanın faydalı qazıntıları əsasən orta məktəb coğrafiyasında 3 qrupda təsnif olunur. Filiz faydalı qazıntılar, qeyri-filiz faydalı qazıntılar və yanar faydalı qazıntılar. Filiz faydalı qazıntılar əsasən metallurgiya sənayesini filiz xammalı ilə təmin etmək məqsədi ilə istifadə olunan əsas faydalı qazıntılardır. Qeyri-filiz faydalı qazıntılar daha çox tikintidə istifadə olunur, eyni zamanda kimya sənayesi və qida sənayesi üçün müəyyən əhəmiyyətə malikdir. Yanar faydalı qazıntılar isə adından məlum olduğu kimi yanacaq energetika sənayesini xammal ehtiyatlarla təmin etmək üçün əsas formalaşmış faydalı qazıntılardır. Və bu faydalı qazıntıların ölkə üzrə yayılması təbii ki, xəritələrdə əks olunur. Və biz burada Azərbaycanın faydalı qazıntılarının hansı ərazilərdə, hansı növünün yayıldığını biz görə bilərik. Və burada biz xəritəni daha yaxşı oxumaq üçün şərti işarələr verilmiş xəritənin legenda hissəsinə diqqət yetirməliyik və orada verilmiş faydalı qazıntı ehtiyatlarını həm fiziki xəritədə, həm də biz bunu inzibati xəritə üzərində yerləşdirməyi bacarmalıyıq. Və biz bununla bağlı bir sıra gəlin tapşırıqları icra edək və həmin tapşırıqlar əsasında biliklərimizi daha da artıraq. İlk tapşırığımız belədir. Azərbaycanın faydalı qazıntıları xəritəsini geoloji xəritə ilə müqayisə edərək cədvəli tamamlayın. Və siz təbii ki, hər iki xəritəni verilmiş səhifələr üzrə araşdıracaqsınız və həmin xəritələrə əsasən burada bəzi qeydləri biz etməliyik. Mən bir nümunə əsasında bunu edəcəyim və siz növbəti nümunələri özünüz icra edəcəksiniz. Gəlin birinci elə verilmiş Kür Araz ovalığını səciyyələndirək, görək orada olan suxurlar əsasən mənşəyinə görə hansı suxurlara aiddir. Təbii ki, bu ərazilərdə çökmə mənşəli suxurlar geniş yayılmışdır. Çünki ərazi relyef baxımından çökək ərazi hesab olunur. Və həmin ərazidə yayılmış faydalı qazıntıların mənşəyinə biz diqqət eləsək görərik ki, təsnifat etibarilə biz nəzər etsək görərik ki, orada əsasən neft-qaz ehtiyatları geniş yayılmışdır, gil ehtiyatları həmin ərazilərdə mövcuddur və bunlar əsasən hansı qrupa aiddir? Təbii ki, yanar faydalı qazıntılar qrupuna aiddir. Həmçinin gil ehtiyatları və Xəzər sahilində müəyyən
qum ehtiyatlarının olması bunun qeyri-filiz faydalı qazıntılar ehtiyatının da mövcudluğunu söylemeye imkan verir. Ve siz buradan diğer faydalı qazıntı ehtiyatlarının hansı ərazilərdə necə yayılmasını müəyyən edə bilərsiniz. Həmçinin burada bizə müzakirə üçün də bir mövzu verilmişdir. Biz burada faydalı qazıntılarla suxurların yayılması arasında bir əlaqəni müəyyən etməliyik. Təbii ki, bu əlaqə aydın nəzərə çarpan əlaqədir. Çökək ərazilərdə çökmə mənşəli faydalı qazıntılar yayılır və çökmə mənşəli faydalı qazıntıları da biz digər siniflərdə təsnifatını bilirik. Bunlar üzvü və qeyri-üzvü olmaqla iki qrupa bölünür. Həmçinin qeyri-üzvü çökmə faydalı qazıntıların özləri də iki qrupda suxurlar etibarilə təsnif oluna bilər, qırıntı və kimyəvi olaraq. Və biz həmin əlaqələri burada aydın şəkildə görə bilərik. Çökək ərazilərdə çökmə mənşəli faydalı qazıntılar yayılmışdır. Növbəti tapşırıqları icra etməzdən əvvəl biz Azərbaycanda formalaşmış, bayaq qeyd etdiyimiz təsnifata əsasən bir-bir təhlil edəcəyik ki, hansı ərazilərdə hansı faydalı qazıntılar mövcuddur. İlk öncə yanar faydalı qazıntılar dərsliyimizdə əks olunmuşdur və biz burada görürük ki, yanar faydalı qazıntılardan qaz və neft misal olaraq burada göstərilir və onların quruda və dənizdə əsas yataqları hər iki faydalı qazıntı ehtiyatına əsasən verilmişdir və bunları siz dərslikdən asanlıqla öyrənə bilərsiniz. Quruda əsas qaz yataqları Qaradağ, Qobustan, Gürgən, Zirə, dənizdə isə Şahdəniz, Ümid və Abşeron yataqları vardır ki, bunlar Azərbaycanın əsas qaz ehtiyatları hesab olunur. Və eyni zamanda onu da demək olar ki, Şahdəniz qaz yatağı hesabına Azərbaycanı Avropa ölkələri ilə iqtisadi əlaqələrə sövq edən bizim Bakı-Ərzurum qaz kəməri vardır ki, məhz onun çəkilməsində əsas səbəb Şahdənizin qaz ehtiyatı olmuşdur. Neft yataqları da eyni zamanda quruda və suda olmaqla, yəni dəniz şelfində olmaqla iki qrupda təhlil olunur və burada quruda olan əsas yataqları və dəniz yataqlarını siz asanlıqla görə bilirsiniz və dərsimizdə bunlar hər biri əks olunub. Biz eyni zamanda həmin faydalı qazıntıların təsərrüfat əhəmiyyətini, eyni zamanda onların hansı suxurlar tərkibində tapılmasını, aşkarlanmasını müəyyən edə bilərik. Ümumiyyətlə, neftin, qazın əsasən istifadə sahələri enerji, yanacaq, mazut, parafin, sintetik lif, sürtkü yağları, gübrə, üzvi sintez kimyasının, eyni zamanda polimerlər kimyasının əsas xammal ehtiyatlarını məhz neft-qaz ehtiyatları verir. Yarandığı suxurlar isə əsasən Azərbaycan ərazisinin çökək əraziləri, xüsusilə Abşeron yarımadası, Cənub-Şərqi Şirvan düzü, həmçinin biz nümunə çəkə bilərik həmin ərazilərə, deməli, Xəzər dənizinin şef zonasını, yəni Kaynozoyun əsasən dəniz çöküntülərinin formalaşdığı sahələri, həmçinin mezozoy yaşlı Kürəraz ovalığında xüsusilə Muradxanlı Mollakənd yataqları mezozoy yaşlı suxurlarda aşkarlanmış əsas yanacaq ehtiyatları hesab olunur. Biz yanacaq ehtiyatlarına eyni zamanda, yəni yanar faydalı qazıntılara, burada şərti işarəsi təsvir olunmuş yanar şisləri də misal çəkə bilərik. Bunların da əsas yayılma sahələri Qobustan və İsmaillı rayonlarının ərazisidir. Növbəti slaydda filiz faydalı qazıntılar əks olunmuşdur və biz Azərbaycanın hansı ərazilərində hansı filiz faydalı qazıntıları mövcud olduğunu bu slaydda görürük. Dərslikdə də bu cədvəl öz əksini tapmışdır. Dəmir filizi əsasən Hamançay, Dəmiroğlu, Daşkəsən yataqlarında, alünit ehtiyatları Zəylik, Daşkəsən rayonu ərazisində, civə ehtiyatları Şorbulaq, Ağyataq, Löhçay və Gilgəz Çay Narzanlı yataqları Kəlbəcər və Laçın rayonları ərazisində, mis, molibden faydalı qazıntı ehtiyatları filizləri əsasən Diyaqçay, Parağaçay, deməli Naxçıvan ərazisində Ordubadda aşkarlanmışdır. Qızıl ehtiyatları çoxlu sahələrimizdə var və biz son aparılmış uğurlu hərbi əməliyyatlar nəticəsində düşmən işğalı altında olan təbii ki, digərlərinin də adını çəkə bilərik. Eyni zamanda qızıl yataqlarını da düşmən işğalından azad etmişik və həmin ehtiyatlar artıq Azərbaycan xalqının istifadəsindədir. Və xromit ehtiyatları Göydərə və İpək yataqları əsasən Laçın və Gedəbəy rayonlarının ərazisinə uyğun gəlir. Mis ehtiyatları Qaradağda, polimetal ehtiyat filizləri isə Azərbaycanda əsasən Filizçay, Katexçay, Kastağ və Mazımçay yataqlarında, xüsusilə Böyük Qafqaz dağlarında, Kiçik Qafqaz dağlarında biz
Kəlbəcər rayon ərazisində mehmana yatağını qeyd edə bilərik. Həmçinin gümüşlü polimetal filiz yatağı Naxçıvan ərazisində Şərur rayonunda aşkarlanmışdır. Və biz burada faydalı qazıntıların şərti işarələrini də görürük. Birinci şərti işarə əsasən polimetal ehtiyatlarını bildirir. İkinci qızıl ehtiyatları, üçüncü molibden ehtiyatları. Burada dördüncü şərti işarəmiz dəmir filizi ehtiyatları, civə filizləri. Alüminium filizləri və alüminium filizləri bildiyimiz kimi dünya təsnifatında əsasən 3 cür alüminium filizlərinə rast gəlinir. Boksit, alunit və nifelin. Azərbaycan ərazisində olan alüminium filizləri alunit ehtiyatlarına daxildir. Mis filizləri və xromit filizləri Azərbaycanın əsas faydalı qazıntılarından, yəni filiz faydalı qazıntılarındandır. Növbəti qeyri-filiz faydalı qazıntılardır ki, burada daş-duz yayılma sahələri təbii ki göstərilmişdir. Kükürt ehtiyatları, çökmə duz, barit, bentonit gili, seolit, mərmər, travertin, gips, kvars qumları və yanmayan neft əsasən qeyri-filiz faydalı qazıntılar qrupuna daxildir və biz bunların əsas kimya tikinti sənayelərində eyni zamanda insanların, məsələn burada duz ehtiyatları var ki, qida sənayesində mühüm rol oynayır. Həmçinin biz burada müalicə əhəmiyyətli müəyyən faydalı qazıntı ehtiyatlarını da müşahidə edə bilərik. Və bunların da şərti işarələrinə uyğun biz burada dəyərləndirsək, eyni zamanda burada adları olmayıb, lakin şərti işarəsi olan Azərbaycanda yayılmış faydalı qazıntılar da vardır ki, mən tövsiyə edirəm həmin faydalı qazıntıları siz xəritədən istifadə etməklə yayılma sahələrini müəyyən edəsiniz. Və digər cədvəllərdən fərqli olaraq bu cədvəldə qeyri-filiz faydalı qazıntıların istifadə sahələri xüsusi qrafada qeyd olunmuşdur. Siz bunları da təhlil edə bilərsiniz. Burada biz gördüyümüz faydalı qazıntı şərti işarələri, birinci dayanmış şərti işarəmiz əsasən gipsi bildirir, ikinci mineral rəngləri bildirir, üçüncü barit faydalı qazıntısı, kükürt kolçedanı, seolit. Eyni zamanda biz burada dolomit ehtiyatları, xörək duzu, çökmə duz ehtiyatlarını görürük. Kvars qumu burada əks olunmuşdur. Həmçinin biz burada travertin və perlit şərti işarələrini burada müşahidə edirik. Mərmər şərti işarəsi, əhəng daşı, sement xammalı, eyni zamanda gillər və əqiq faydalı qazıntılarının şərti işarələri təsvir olunmuşdur. Yanmayan neftin şərti işarəsi də təbii ki, neftin şərti işarəsi eynidir. Naftalan ərazisində tapılmışdır və müalicəvi əhəmiyyətə malikdir. Növbəti biz əsasən təbii ehtiyatlarımız olan mineral bulaqları da burada mütləq qeyd etməliyik. Çünki mineral bulaqlar müalicəvi əhəmiyyətə malik olmaqla yanaşı Azərbaycanın dünya miqyasına tanınmasına xüsusi rol oynayır. Mən əvvəlki dərslərdə də onları qeyd etmişdim. Xüsusilə Kəlbəcərdə olan isti su ehtiyatı dünyanın bir çox mineral ehtiyatları ilə hansı ki onlar daha çox məşhurdurlar, müqayisədə hətta üstün keyfiyyətlərə malikdir. Və Azərbaycanda olan mineral bulaqların yayılma sahələri inzibati rayonlar üzrə burada öz əksini tapmışdır. Şıx Suraxanı, Abşeron ərazisində yerləşir. Vayxır, Sirab, Badamlı, Darıdağ, Naxçıvan ərazisində yerləşir. Turşsu, Şırlan, Şuşada yerləşir. İsti su Kəlbəcərdə, Cimi, Xaşı, Xaltan əsasən Quba rayonunun ərazisindədir. Qala Altı, Şabran rayonunun ərazisində, İlisu, Qax rayonu ərazisində, Meşəsu, Qotursu, Donuzütən və İsti su mineral ehtiyatları Lənkəra, Masallı rayonlarının ərazisində yerləşir. Bədo, əsasən İsmailının mineral sularına daxildir. Tutqun, Minkənd isə Laçın rayonunda yer səthinə çıxmış mineral sulara daxildir. Və bu mineral suların şərti işarəsi də gördüyünüz kimi əks olunmuşdur və biz həmin şərti işarəyə əsasən həmin mineral suların yayılma ərazilərini bayaq qeyd etdiyimiz faydalı qazıntılar xəritəsində müəyyən edə bilərik. Təbii ki, mineral bulaqlar bunlarla kifayətlənmir. Bizim daha çox mineral bulaq ehtiyatlarımız var. Lakin onların təsərrüfatda istifadəsi, təsərrüfat əhəmiyyəti qiymətləndirilir, dəyərləndirilir və daha keyfiyyətli formada olanları insanların diqqətinə çatdırılır və müalicə əhəmiyyəti, müalicə istiqamətləri xüsusilə qeyd olunur.
Ve biz həmin elde ettiğimiz informasiyalar esasında verilmiş tapşırıqları icra etmeliyiz. Tabii ki bu sizin xerite ve aynı zamanda nəzəri biliklerinizi sintez etmek karakteri taşıyan tapşırıqlardan ibarettir. İkinci tapşırıqda Azerbaycan'ın inzibati ve faydalı qazıntı xeritelerinden istifadə ederek xerite sxemde verilmiş şərti işarelere esasında cədvəli tamamlamak bizden tələb olunur. Biz bu cədvəli doldurmak için ilk önce onun nömrəsini, həmçinin faydalı qazıntının adını və inzibati rayonu burada qeyd etməliyik. Bir rəqəminə uyğun gələn faydalı qazıntı biz şərti işarələrin təhlilində görə bilərik ki, o yanar şislərə aiddir və inzibati rayon olaraq Qobustanın ərazisinə uyğun gəlir. Digərlərini isə siz həmin xəritə bilgilərindən istifadə etməklə icra edəcəksiniz. Üçüncü tapşırıqda qeyd olunan informasiyaları əsasən nələrdir və bizdən hansı bilikləri soruşur? Qeyri-filiz faydalı qazıntıların hansı növlərini tanıyırsınız? Təbii ki, biz orada onları təsnif edən zaman onların adlarını orada qeyd etdik. Həmin cədvəldən istifadə etməklə siz o adları ora qeyd edə bilərsiniz. Və ikinci hissədə qeyd olunur ki, filiz faydalı qazıntıların yayılmasının geoloji quruluşla əlaqəsi necədir? Təbii ki, filiz faydalı qazıntılar əsasən magmatik mənşəli olduğuna görə onlar magmatik suxurların yayıldığı sahələrdə, vulkan suxurlarının, vulkanik suxurların yayıldığı sahələrdə daha çox rast gəlinirlər və biz həmin sahələrə uyğun olaraq Azərbaycanın Kiçik Qafqaz dağlarını xüsusilə qeyd edirik ki, bu ərazilərdə filiz faydalı qazıntılar daha geniş yayılmışdır. Üçüncü hissədə qeyd olunur ki, verilən ərazilərdə mineral bulaqlarla misallar göstərin və cədvəli tamamlayın. Onların yayılması hansı amildən asılıdır? Və biz burada Böyük Qafqaz, Kiçik Qafqaz, Naxçıvan və Talış dağlarına uyğun gələn bayaq qeyd etdiyimiz cədvəldəki mineral bulaq ehtiyatlarını orada qeyd edirik və onların yayılmasının əsas yayılma amilləri nələr olduğunu təbii ki biz qeyd edəcəyik. Bu sizin öhdənizə düşən tapşırıqdır. Və növbəti sonuncu tapşırığımızda əsasən nə qeyd olunur? Mətindən və faydalı qazıntılar xəritəsindən istifadə edərək xəritə sxemdə verilən rəqəmlərə əsasən cədvəli tamamlayın tələb olunur. Və biz burada faydalı qazıntıların şərti işarələrini görürük. Hansıların həmin faydalı qazıntının adlarına uyğun gəldiyini qeyd etməliyik və sonda yataqların adlarını qeyd edirik və rəqəmlərə uyğun bunları biz burada yerləşdirəcəyik. Məsələn, bir də yanmayan neft naft alanda qeyd olunmuşdur. İkinci hissədə gördüyümüz kimi mərmər ehtiyatlarıdır və mərmər ehtiyatının bura uyğun gələn hansı inzibati rayon olduğunu qeyd edəcəksiniz. Daha sonra perlit ehtiyatlarıdır, duz ehtiyatlarıdır və o ardıcılıqla biz şərti işarələrə uyğun tapşırığı icra etməliyik. Və beləliklə biz bir növbəti bölməni sona çatdırırıq dəyərli şagirdlər və bölmə sonunda sizin üçün təklif olunan ümumiləşdirici tapşırıqlar var ki, növbəti dərs üçün mən tövsiyə edirəm həmin tapşırıqları icra edəsiniz. Təbii ki, növbəti dərsimizdə mən həmin tapşırıqları sizin diqqətinizə açıqlaması ilə çatdıracağım. Və ən sonda ən mühüm məsələ olan COVID-19 virusunun yayılması və ona qarşı aparılan tədbirləri xüsusilə sizin diqqətinizə çatdırmaq istəyirəm. Gördüyünüz kimi artıq virusun yayılma intensivliyi daha da geniş füsət alır və biz bununla mübarizə etmək üçün sadə gigiyenik qaydaları riayət edə bilərik və onun mübarizə üsulları xüsusilə əllərin, eyni zamanda insanların fiziki təmizliyi hesab olunur. Həmçinin İnsanlar arasında davranış qaydaları var ki, bunlara diqqət etməklə biz həmin virusdan yüksək səviyyədə qoruna bilərik. Bugünlük dərsimiz bu qədər. Diqqətinizə görə sağ olun.